Təbii ki, o təhsil alacaqsın. Bu da müvəqqəti bir şeydir. Ola bilməz ki, bizim hamımızın ömrümüzün axırına qədər bu olsun. İnanın ki, heç bir valideyn dəstəyi, heç bir ev şəraiti, heç bir onlayn təhsil o məktəbin yerini vermir. Mən düşünürəm ki, analar ilk olaraq övladlarını düşünməlidir. Bu mənim şəxsi qərarım. Saçını daramaq istəmir, məsələn, dişlərini yumaq istəmir, yumaq istəmir. Bu, bizim keçirdiyimiz sorğuda iştirak edən valideynlərin fikirləri idi. Təhsil Nazirliyi də sorğu keçirdi və sorğunun nəticələrinə görə böyük əksəriyyət hesab edir ki, pandemiyanın bu ərəfəsində təhsil distant formada davam etsin. Təhsil Nazirliyi artıq qərarını açıqladı və yoluxmanın sayının çoxaldığı ərazilərdə Bakı, Sumqayıt, Abşeron və Şəki, Gəncədə artıq distant təhsilə keçid mütləqdir. Pandemiyanın hazırki mərhələsində ümumi təhsil müəssisələrinin fəaliyyətinin təşkilinə dair 30 mart tarixində elan edilən sorğu çərçivəsində 50 mindən çox rəy qəbul edilib. Rəylərin əksəriyyətinə görə məktəblərin bu və ya digər formada distant tədrisə keçirilməsi qeyd olunur. 50.612 nəfərin iştirak etdiyi sorğuda 45.7% iştirakçı hesab edir ki, bütün siniflər üzrə təhsil distant formada davam etsin. Təhsil Naziri Emin Əmrullayev paylaşım edərək sorğuda iştirak edənlərə təşəkkürünü bildirdi və ictimaiyyətin fikrinin qərar qəbulunda nəzərə alınmasının çox önəmli olduğunu qeyd etdi. İctimaiyyət nümayəndələrinin fikirləri isə müxtəlifdir. Təbii ki, məktəbirləri, ali təhsil almaq illəri çox maraqlı illərdir insan taliyində, insan ömründə. Biz o yolları keçmişik və çox böyük fəxrlə, çox böyük sevgi ilə o illəri xatırlayırıq. İndi uşaqların, gənclərin bu distant təhsil almaları təbii ki, onların gələcək bioqrafiyaları üçün heç də maraqlı illər olmayacaq. Bax, hal-hazırda mənim nəvəm Moskva ilə Moskvada təhsil alır. Bir illik ali kurs təhsil aldıqdan sonra burada Azərbaycanda. O, distant olaraq o təhsilini alır və çox maraqla oturur kompüterin qarşısında. Üç övlad anası olan Aynur Cəmal distant təhsilin zərərlərini sadalayarkən olduqca narahat görünür. O bildirdi ki, övladlarının diqqətini distant dərsə yönləndirməsi olduqca müşkülə çevrilib. Yəni, bugün biz bəlkə də o problemin içində bunun nə qədər mürəkkəb bir məsələ olduğunu, çətin bir məsələ olduğunu bəlkə də hələ fərqində deyilik, anlamırıq. Amma inanın ki, yaxın illərdə biz bunun çox ciddi fəsadlarını görmüş olacağıq, yaşamış olacağıq. Yəni, bu təhsildəki problemlər, boşluqlar yaxın gələcəyimizdə, yaxın illərdə özünü çox ciddi şəkildə biruzə verəcəkdir. Yəni, mənim uşaqlarım əslində, övladlarım az yaşlıdır, 6-cı sinifdə, 4-cü sinifdə və 1-ci sinifdə oxuyurlar. Məsələn, təsəvvür edeyim, bu il 1-ci sinifə gedən uşaq üçün onlayn təhsil nə qədər çətindir? Axı, 1-ci sinifə gedən, ilk dəfə məktəb partasında oturan, ilk dəfə müəllimlə ünsiyyətdə olan uşaq onlayn, belə deyək də, o təhsildə o istədiyini ala bilməz. Uşaqların gündəlik məktəb hazırlıqlarının minimuma endirilməsi onların həm də tənbəlləşməsinə gətirib çıxarıb. Övladını bu il 1-ci sinifə yola salan, daha doğrusu ürək dolusu part arxasında əyləşdirə bilməyən valideynlərdən biri də Zəhra Quliyevadır. O hesab edir ki, 1-ci siniflər üçün əyani təhsil çox önəmlidir. Təhsil insan üçün çox vacibdir. Mən də istəyirəm ki, uşaqların təhsilli cəmiyyətdə formalaşan insanlar arasında olsunlar. Çünki uşaqlarımızın təhsili həm ailənin gələcəyidir, həm dövlətimizin gələcəyidir, həm də dünyanın, insanlığın gələcəyidir. Təhsilsiz insan, deqradasiya olunmuş cəmiyyət böyük fəlakətlər gətirə bilər dünyaya. Çünki bilgisizlikdən çox problemlər yaşaya bilərik. Mənim övladımın ənənəvi təhsil almasının mən tərəfdarıyam. Niyə? Çünki onlayn dərslər keçirilən zaman uşaqlarda, məsələn, öz qızımda 1-ci sinifə gedir, məsuliyyətsizlik yaranıb. Yəni, istəmir oxumaq, həvəs yoxdur, sosiallaşmada geri qalır, uşaqlarla necə ünsiyyət qurmalıdır, ümumiyyətlə, insanlarla necə ünsiyyətdə olmalıdır, onu bilmir. İkincisi, onurğasında problem yaranır. O qədər stol arxasında, stolda əyləşir ki, istər-istəməz o ona, belə deyim də, baskı yaradır. Hər nə qədər məktəblərdə tədbirlər görülsə də, yoluxanlar hər gün yüksələn xətt üzrə davam edir. Onlar xəstəlik
xəstəliyi ağır keçirməsələr də ailədə digərlərini yoluxdura bilirlər. İki övladı 3-cü sinifdə təhsil alan Ruhi Əliyeva özü xəstəliyi olduqca ağır keçirdiyindən necə deyərlər gözü qorxub. Bu səbəbdən də distant təhsilin tərəfdarıdır. Əgər bir övlad xəstə olarsa, bir uşaq xəstə olarsa, o 10 uşağın, 15 uşağın, 20 uşağın içərisinə gedər ki, təbii ki, o uşaqlardan da bir 10-u, 15-i, 7-si, 8-i başlayacaq xəstələnməyə. Elə uşaqlar var ki, orqanizm olaraq çox zəifdirlər və mən bunu bu xəstəliyi keçirmiş bir insan kimi deyirəm, orqanizm olaraq elə insan var ki, immun sistem çox zəif olur və onun fəsadları daha çətin olur. Hətta biz düşünməliyik ki, bu övladlarımız bizim uşaqdırlar. Bunların orqanları daha zərifdir, daha həssasdır. Yəni, bunu qorumaq üçün təbii ki, dövlətimiz bu qərara razılıq verir və bu qərara da biz bir vətəndaş olaraq, bir ana olaraq mənə elə gəlir ki, biz hörmətlə yanaşmalıyıq. Təhsil Nazirliyi açıqlamasında onu da qeyd etdi ki, 5 şəhər və rayonda əyani dərslərin dayandırılması qərarı universitetlərə aid deyil. Həmçinin digər rayonlarda isə tədris sanitar gigiyenik tələblərə əməl edilməklə qismən əyani formada davam edəcək.